Yaşa görə əmək pensiyası. Pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatını imkan verdikdə, sığorta stajından asılı olmayaraq, bu pensiya təminatını imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ vardır. 2017-ci il iyulun 1-nə dək yaşa görə əmək pensiyası təyin edilmiş şəxslər istisna olmaqla. Kişilərin 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nə dək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılır. Çoxuşaqlı qadınlar 5 və daha çox uşaq doğub, onları 8 yaşına dək tərbiyə edərsə, fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatını imkan verdikdə, sığorta stajından asılı olmayaraq, bu pensiya təminatını imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaş həddi hər uşağa görə 1 il azaldılmaqla yaşa görə əmək pensiyası hüququ vardır. Ailəni təmsil edən yetkinlik yaşına çatmış və əmək qabiliyyətli şəxs, belə şəxs olmadıqda ailə üzvü olmayan himayəçi, qəyyum, köməkçi və ya vəkil edilmiş şəxs sosial yardımın alınması üçün müraciət edə bilər. Müraciət etmək üçün ailə tərkibi haqqında arayış və ailə üzvlərinin razılığı əsasında notariusdan təmsilçilik ərizəsi əldə etmək lazımdır. Növbəti addım, ünvanlı yardım alt sisteminə, yəni VEMTAS-a daxil olaraq məlumatları elektron formada doldurmaq və sonunda təsdiq etməkdir. VEMTAS tərəfindən ərizə bəyannamədə qeyd edilmiş məlumatların elektron hökumət portalı üzərindən müvafiq qurumların informasiya sistemləri və ehtiyatları ilə xüsusi proqram təminatı vasitəsilə uzlaşdırılaraq yoxlanması həyata keçirilir. Müddətlər. Sosial yardımın alınması üçün müraciətlər VEMTAS tərəfindən 15 iş günü müddətində araşdırılır və sosial yardımın təyin olunması və ya təyin olunmasından imtina edilməsi barədə müvafiq qərarlar çıxarılır. Sosial yardım onu almaq üçün müraciət edilən ayın 1-dən etibarən 1 il müddətinə təyin olunur. Sosial yardımın məbləği ailə tərəfindən ardıcıl gələn 2 ay müddətində kart hesabından götürülmədikdə, VEMTAS tərəfindən sosial yardımın verilməsi dayandırılır və ailənin sosial yardım almaq hüququna təmsilçilik müraciəti əsasında yenidən baxılır. Sosial yardım təyin edildikdən sonra ailənin gəlirlərində dəyişiklik baş verdikdə, sosial yardım alan ailə bu barədə elektron formada VEMTAS-a 15 iş günü müddətində məlumat verməlidir. Ünvanlı dövlət sosial yardımı haqqında qanunun 10.2-ci maddəsinin tələbi pozulduqda həmin ailə 1 il müddətində sosial yardım almaq hüququnu itirir. Aşağıdakı səbəblərdən biri olduqda sosial yardımın təyin olunmasından imtina edilir. Ərizə bəyannamədə qeyd edilmiş məlumatların yoxlanması zamanı məlumatlarda uyğunsuzluq aşkar olunduqda sosial yardım üçün müraciətin əvvəlki ardıcıl gələn 12 ay ərzində ailənin orta aylıq gəlirləri hər bir ailə üzvü üçün ehtiyac meyarlarının məcmusuna bərabər və ya ondan yuxarı olduqda, ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda, ailənin əmək qabiliyyətli, işləməyən üzvü Dövlət Məşğulluq Agentliyinin struktur bölməsi tərəfindən təklif olunmuş iki münasib işdən imtina etdikdə, ailənin adam başına düşən kommunal və rabitə xərclərinin cəminin orta aylıq məbləği ölkə üzrə təsdiq olunmuş yaşayış minimumun 15%-nə bərabər və ya ondan yuxarı olduqda, ailənin mülkiyyətində müxtəlif ünvanda iki və daha çox eyni təyinatlı daşınmaz əmlak olduqda. Mövcud qanunvericiliyə əsasən, hərbi qulluqçulara yaşa görə əmək pensiyası hərbi xidmətdən buraxıldıqdan sonra təyin olunur. Qəzər Xəbər xəbər verir ki, bunu iqtisadçı deputat Vüqar Bayramov əmək pensiyaları haqqında qanuna təklif edilən son dəyişiklikləri şərh edərkən deyib. O bildirib ki, təklif edilən dəyişikliklərə əsasən, hərbi xidmətə yenidən qəbul edildiyi tarixdən ən azı 72 ay xidmət etmiş şəxslər, məhkəmənin qanunu qüvvəyə minmiş qərarı ilə hərbi xidmətə bərpa edilmiş şəxslər, hərbi xidmət vəzifələrini yerinə yetirərkən həlak olmuş şəxslər bu zaman pensiyanı ailə üzvləri ala bilir və ali zabit heyətinə aid şəxslər üzə hərbi qulluqçu kimi yaşa görə əmək pensiyası təyin olunduqdan sonra yenidən hərbi xidmətə qəbul edilmiş əmək pensiyacılarının əmək pensiyasının sonuncu təminat xərcliyinə görə yenidən hesablanmasına icazə veriləcək. Güzəşli şərtlərlə yaşa görə əmək pensiyası. Axırıncı iş yerindən asılı olmayaraq yeraltı işlərdə, İncəsənətin xüsusi sahələrində, həmçinin əmək şəraiti xüsusi ilə zərərli və ağır olan peşələrdə, yəni istehsalatların, peşələrin, vəzifələrin və göstəricilərin müvafiq icra hakimiyyəti orqanı tərəfindən təsdiq olunan siyasi üzrə çalışan sığorta olunanların kişilər üzrə 60 yaşına çatdıqda, azı 25 il sığorta stajına malik olduqda və bu müddətin azı 12 il 6 ayını həmin işlərdə, qadınlar üzrə isə 55 yaşına çatdıqda, azı 20 il sığorta stajına malik olduqda
və bu müddətin azı 10 ilini həmin işlərdə çalışmışlarsa və fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı, əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatını imkan verdikdə, əmək şəraitinə görə güzəşli şərtlərlə yaşa görə əmək pensiyası hüququ vardır. Bir sıra hallarla yanaşı, müəyyən xəstəlik və əlamətlərə sahib şəxslərində pedagoji fəaliyyətlə məşğul olması mümkün deyil. Belə ki, pedagoji fəaliyyətlə məşğul olmağa yol verməyən xəstəliklərin siyasi verilənlərə uyğun olan şəxslər qaydalara görə pedagoji fəaliyyətlə məşğul ola bilməz. Azedu.az bu xəstəliklərin siyasını təqdim edib. Tənəffüs orqanlarının bakterioloji təsdiq edilmiş vərəmi, Alzheimer xəstəliyi zamanı demensiya, vaskulyar demensiya, başqa rubrikalarda təsnif edilən xəstəliklər zamanı demensiya, dəqiqləşdirilməmiş demensiya, üzvü halüsinoz, üzvü katatonik hal, üzvü sayıqlama pozuntusu, üzvün mənşəli şəxsiyyət pozuntusu, alkoqol qəbulundan yaranan psixi və davranış pozuntuları, opioidlərin qəbulundan yaranan psixi və davranış pozuntuları, kannabinoidlərin qəbulundan yaranan psixi və davranış pozuntuları, kakaoinin qəbulundan yaranan psixi və davranış pozuntuları, halüsinogen maddələrin qəbulundan yaranan psixi və davranış pozuntuları, şizofreniya, xroniki sayıqlama pozuntuları, bipolyar affektiv pozuntu, psixotik, simptomlarsız növbəti maniya epizodu, bipolyar affektiv pozuntu, bipolyar affektiv pozuntu, psixotik, simptomlarsız müşahidə olunan ağır dərəcəli depressiyanın növbəti epizodu, qayıdan depressiv pozuntu, psixotik əlamətlərlə müşahidə olunan ağır dərəcəli növbəti epizod, şəxsiyyətin paranoid pozuntusu, şəxsiyyətin dissosial pozuntusu, şəxsiyyətin emosional davamsız pozuntusu, şəxsiyyətin isterik pozuntusu, azartlı oyunlara patoloji meyil, yanğına patoloji hərislik, piromaniya, yəni oğurluğa patoloji hərislik, seksual seçimin pozuntusu, kəkələmə, eşitməni dəqiqləşdirilməmiş neurosinoz tipli itirilməsi, səs büküşlərinin və qırtlağın iflici, binokulyar körlük, binokulyar ağır görmə pozuntusu. Qarabağ münaqişəsinin Qarabağ coğrafiyasından kənardan miras buraxdığı kəndlərdən erməni izlərinin təmizlənməsi Azərbaycanın formalaşdırdığı sülh gündəliyindəki istiqamətlərdən biridir. Xarici İşlər Nazirinin müavini Xələf Xələfovun açıqlaması belə deməyə əsas verir ki, söhbət Qazağın hələ də işğalda olan 7 kəndinin Bağani Sayrım, Xeyrimli, Aşağı Əskipara, Yuxarı Əskipara, Bərxudarlı, Sofulu, Qızılhazılı kəndlərinin və Naxçıvan ərazisindəki Kərki kəndinin Azərbaycana geri qaytarılmasından gedir. Xələf Xələfov 8 kəndin geri qaytarılması məsələsini sərhəd delimitasiyası prosesinin tərkib hissəsi kimi önə çəkib. 8 kənd mövzusu Azərbaycanın 2020-ci il noyabrında Azərbaycanın Ermənistan üzərində qazandığı qələbə ərəfəsində Bakı tərəfindən masaya qoyulmuşdu. Amma onun rəsmi sənədlərdə əksini tapmamasının bir neçə səbəbi var idi. Birinci səbəb, Ermənistan Qarabağdakı məğlubiyyətdən dərhal sonra həmin məsələni açıq elan edə bilməzdi. İkinci səbəb, Azərbaycan müəyyən prosesləri həyata keçirdikdən sonra həmin məsələnin aktuallıq qazanmasını sürətləndirdi, hərçənd ki, yerli mediada daim bu mövzu müzakirə mövzusu idi. İndi Bakının istədiyi zaman tam olaraq formalaşıb və danışıqlarda həmin kəndlərin geri qaytarılması müzakirə olunur. Hələ 2021-ci ilin yay aylarında Ermənistandakı Rusiya sərhədçilərinin Əskipara coğrafiyasına dislokasiya edildiyi bildirilirdi. Bu, Bakının əleyhinə işləyən mexanizmə deyil, Azərbaycana danışıqlarda üstünlük gətirən şərtlərə çevrildi. Post-münaqişə dövrünün 8 kənd periodunda Azərbaycana müstəsnə üstünlüklər verən bütün detalları sadalamadan deyə bilərik ki, Bakı həmin yerləri geri qaytarmağa nail olacaq. Ermənistan isə buna hazırdır, daha doğrusu bundan başqa çıxış yolu da yoxdur. Ona görə də hələ bir neçə ay öncə Qazağın işğal altında kəndlərindən keçən yola alternativ yol çəkdiyi haqqında məlumatlar dövrüyə buraxılmışdı. Bu proses həm də regionda yeni nəqliyyat kommunikasiya marşrutlarının yaradılmasının tərkib hissəsidir. Buna görə də Qazaq İcavan dəmir yolunun açılması da sonrakı gedişatlarda müzakirə oluna bilər. Proses ümumilikdə vaxt aparacaq, çünki erməni cəmiyyətinin birdən-birə bunu həzmə verməsi çətin prosesdir. Lakin mümkünsüz deyil. Ona görə də gələcəkdə Ermənistanın sərhəd istiqamətində, eləcə də 8 kənd istiqamətində ara-sıra təxribatlara yol verərək gözə külü fürəcəyini istisna etmək olmaz.